Sabre Badrayanında pambık sepinle start verilip Suriye'den gelen Sabre Badrayan Zengenekan sakin Efrasız Şarov. Deməli 135 hektar sahədə pambıq əkəcəyik. Yerlərimizin hamısını arat qoymuşuq. İlk gündür bu gün əkinə çıxırıq. Bu gün harcısı 18-20 hektara yaxın pambıq əkəcəyik. Özü də ilk dəfədir. Pambıq əkini mən kübrə ilə əkirəm, Amofos kübrəsi ilə, Agrolizingdən götürmüşəm. Deməli, Agrolizing qiymətləri ilə 15 manata 50 kiloqramı kisəsi. Progen sort əkirik, demək ki, keçən ilə bu sortdan əkmişdik, Türkiyə istehsalıdır. Yaxşı məhsullar sortdur, keçən ilə 35-40 sentimetr civarında. Deyək ki, pambıq götürmüşdük, heç biləndə bu il ondan artıq olacaq kəsik görməyəcək. Yəni, ona görə artıq olacaq ki, indi bu kübrə vermək hektara 120 kilo indi çiğidin yanına. Dədək ki, səhvindən bir şey veririk, onun böyük təsiri olacaq. Hələlik normaldır hər şey, Allah eləsin, havalar yaxşı olsun, çıxışı tez alaq.